Salam, axşamınız xeyir olsun. Bir daha hörmətli müəllimlər. Bizim bugünkü dərsimiz ədədi orta. Statik orta, yəni median. Qısa şəkildə desək. Və ən böyük fərq. Ədədi orta, median. Və ən böyük fərq bizim bugünkü dərsimiz. Başlığımızı yazın. Birinci qaydamızı yazaq. Birinci qaydamız bu şəkildədir ki, verilmiş ədədlərin cəmini onların sayına bölsək, verilmiş ədədlərin cəmini onların sayına bölsək, alınan nəticəyə bu ədədlərin ədəd ortası deyilir. Məsələn, bizim 3 dənə ədədimiz var. Deyək ki, A ədədi, B ədədi və C ədədi. Bizim bu 3 dənə ədədin cəmini A, B və C. Bunların cəmini onların sayına bölsək, alınmış, məsələn, bir dənə deyək ki, cavab X alınır. Məsələn, hər hansı bir ədəd. Aldığımız bu ədədə, yekunda aldığımız nəticəyə deyilir bu ədədlərin ədədi ortası. Birinci qaydamız. Bir də deyirəm, qaydamızı bir də təkrar edirəm, yazın. Verilmiş ədədlərin cəmini onların sayına bölsək, alınan nəticəyə bu ədədlərin ədədi ortası deyilir. Məsələn, 2 dənə ədəd versə bizə A və B. Axşamınız xeyir. Bir də qaydamızı təkrar edirəm yazmayanlar üçün. Verilmiş ədədlərin cəmini onların sayına bölsək, alınmış nəticəyə bu ədədlərin ədəd ortası deyilir. Məsələn, 3 dənə bizə ədəd verib. A, B və C. Bu ədədlərin cəmini onların sayına, yəni 3-ə böldüyümüzə görə aldığımız nəticə bu ədədlərin ədəd ortası adlanır. Aldığımız nəticəyə bir dənə X desək, fərqi yoxdur, istənilən bir ədəd ola bilər. 5, 10, 100, 50 və s. Aldığımız bu cavab bu ədədlərin ədəd ortasıdır. Əgər 2 dənə ədəd olarsa, A və B ədədləri, bunların cəmini 2-yə bölüb, bunların ədəd ortasını tapmaq olar. Bərabərdir hər nəsə. Bu X şərti yazıram mən. İstənilən ədəd ola bilər. 5, 10, 40, 100 və s. İstənilən bir ədəd ola bilər. Məsələn, 5 dənə ədəd olsa əgər, 5 dənə ədədimiz olsa, onları toplayırsınız, bölürsünüz 5-ə. 6 dənə ədəd deyirsə, ədəd ortasını tapmaq tələb olunursa, 6 dənə ədədinə 6-sını da toplayırsınız, bölürsünüz 6-ya və s. Yəni, neçə dənə ədəd veribsə sizə, onların hamısını toplayırsınız, bölürsünüz sayına. Aldığımız cavab bu ədədlərin ədədi ortası adlanır. Yəqin ki, hamı yazdı qaydalarımızı. O zaman mən qaydalarımızı hamı yazdı. Yəqin ki, mən silirəm. Keçək növbəti qaydamıza. İkinci qaydamız, bu birinci qaydamızdan tanış olduq. Ədəd ortamız nədir? Qayda 2. Qayda 2-mizi yazın. Median, yəni statik orta. Median, statik orta ədəd və yaxud da ki. Median nədir? Məsələn, bizə bir dənə sırada ədədlər verilir. Əvvəlcə ədədlərimizi yazaq. Məsələn, 6, 3, 11, 7 və 19. Medianın tapılmasının qaydasına biz iki şərt daxilində baxacaq. Birinci, sıradakı ədədlərin sayı cüt sayda olarsa.
İkinci, sıradaki ədədlərimizin sayı tək sayda olarsa. Yəni sıra veriləcək bizdə. Sıradakı ədədlərimizin sayı, məsələn, tək ədəd deyirsə nə ola bilər? 5 dənə ədəd ola bilər sıramızda, 7 dənə ədəd ola bilər, 9 dənə ədəd ola bilər və s. Və bir də sıradakı ədədlərimizin sayı cüt sayda olarsa. Məsələn, sırada 4 dənə ədəd var, 6 dənə, 8 dənə, 10 dənə, 12 dənə və s. İki şərt daxilində baxılır medianın, yəni statik orta ədədin tapılma qaydasına görə. Birinci, indi biz yazdığımız, baxın, görürsünüz sıramızda bizim 5 dənə ədəd var. Yəni sıramızdakı ədədlərin sayı tək saydadır. Tək sayda olanda çox rahat qaydına tapmaq olur. Necə tapırıq? Əvvəlcə verilmiş ədədləri kiçikdən böyüyə doğru düzürük. 6, 3, 11, 7, 19. Bunlar ardıcılıqla kiçikdən böyüyə doğru düzək. Nə olur? 3, 6, 7, 11 və 19. Bunları kiçikdən böyüyə doğru düzdük. İndi median, statik orta ədəd nədir? Elə adından da bəllidir ki, sıradakı ədədlərin içərisində ən ortada dayanan ədəd bizim statik orta ədədimiz, yəni medianımız adlanır. İndi bu sırada görürsünüz 5 dənə ədəd var. Ən ortada dayanan ədəd, baxın, bax bu üçüncü dayanan ədəd bizim statik orta ədədimizdir. Yəni cavab 7-dir. Çox sadə bir qayda. Ədədləri kiçikdən böyüyə doğru düzürsünüz. Ən ortada yerləşən ədəd bizim statik orta ədədimiz adlanır. Deməli cavabımız nə oldu? Nə? 7. Sol tərəfdə də görürsünüz 2 dənə ədəd var. Sağ tərəfdə də 2 dənə ədəd var. Tən ortada dayanan ədəd bizim olduğu statik orta ədədimiz. Bu bizim sıradakı ədədlərin sayı tək ədəd olarsa medianın statik orta ədədin tapılma qaydası. Bunu yazın. Bu bizim statik orta ədədin tapılmasının ilk qaydası. İndi isə keçək sıradakı ədədlərimizin sayı cüt sayda olarsa. Məsələn 4 8 6 16 20 və 12. İndi baxın sıramızda görsün neçə dənə bizim ədəd var. 2 4 6 dənə ədəd var. Deməli bizim sıramız nədir? Cüt sayda ədədlərdən ibarətdir. Yenə eyni qayda ilə bu ədədləri kiçikdən böyüyə doğru düzürük. 4, 6, 8, 12, 16 və 20. Bunları kiçikdən böyüyə doğru düzdük. Əgər sıradakı ədədlərimizin sayı cüt sayda olarsa, ortada dayanan 2 dənə ədədin ədəd ortasını tapmaq lazımdır. Mən yuxarını silirəm. Diqqətlə baxaq indi. Bizim sıramızda 6 dənə görsüz ədəd var. 6 dənə ədəd var. Ən ortada dayanan 2 dənə qonşu ədədi götürürük. Tən ortada dayanan 2 dənə qonşu ədədimiz nədir? 8 və 12. Bunları toplayırsınız, bölürsünüz 2-yə. Yəni, ən ortada dayanan 2 dənə qonşu ədədi, ədədi ortasını tapırıq. 8-dən 12-ni topladıq elədi 20, 20-ni də 2-yə bölürsünüz, elədi 10. Cavabımız nə elədi? 10. Deməli, bu sıramızın statik orta ədədi, yəni median nə oldu? Cavabımız elədi 10. Bu da oldu, sıradakı ədədlərin sayı cüt sayda olarsa. Və yaxud da ki, başqa bir misalımıza baxaq. 6, 18, 30, 4, 22, 14. Yenə görürsünüz, bizim sıramızda 6 dənə ədəd var. Deməli, bizim sıramız əvvəlcə ədədlərimizi kiçikdən böyüyə doğru düzürük. 4, 6, 14, 18,
22 ve 30. Sıramıza fikir verirseniz, hörmətli müəllimlər, sıramızda 6 dənə cüt sayda ədəd var. Bu ədədlərdən ən ortada dayanan 2 dənə ədədimizi götürürük və onların ədəd ortasını tapırıq. Yəni, onları toplayıb 2-yə bölürsünüz. 14 ilə 18-i toplayan deyir 32. 2-yə bölürsünüz. Eləyir 16. Qaydamıza görə, əgər sıradakı ədədlərin sayı cüt sayda olarsa, ən ortada dayanan 2 dənə ədədin ədəd ortasını tapmaq lazımdır. Ədəd ortasını tapdığımıza görə bu 2 dənə ədədi toplayıb 2-yə bölürük. Bu da oldu statik ortanın tapılma qaydası. Əgər ən ortada dayanan 2 dənə ədəd hansıdırsa onu bilmirsinizsə, məsələn müəyyən edə bilməsə, sıramıza deyək ki 10 dənə ədəd var. Müəyyən edə bilmirsinizsə, o zaman belə bir qaydamız var. Əgər sıramızdakı məsəl üçün cüt sayda ədədlərin sayı 10 dənədir. Deyək ki, sıramızda 10 dənə ədəd var. Məsələn, bu olsun birinci ədəd 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Deyək ki, bizim burada 10 dənə ədədimiz var. Fərq yoxdur, hansı ədədlərdir və burada bizim soruşur ki, statik orta ədədi tapın. Yenə biz bildiyimiz qayda ilə bunları kiçikdən böyüyə doğru düzdük. Düzəndən sonra ən ortada dayanan 2 dənə qonşu ədədimiz hansıdır, onu bilmək istəyirik. Necə müəyyən edirik? Sıradakı düz sayda ədədimizin sayı nə qədərdir? 10 dənədir. Onu bölürsünüz 2-yə, hörmətli müəllimlər. Eləyir 5. Deməli, götürəcəyimiz ortada dayanan ədədlərdən biri 5-ci yerdə dayanan ədəddir. 1, 2, 3, 4, 5. Baxın, bak, 1 bu ədəddir. Və ona qonşu olan 6-cı ədəd. Ən ortada dayanan 2 dənə ədəd. Əgər ən ortada dayanan 2 dənə qonşu ədədi tapmaqda çətinlik çəkirsinizsə, o zaman sıradakı ədədlərin sayı cüt sayda olduğumuza görə onu bölürsünüz əvvəlcə 2 yerə. Aldığımız cavab bizim qonşu yerdə dayanan ədədlərdən birincisidir. Və onun yanında dayanan, ondan sonra gələn növbəti ədəd də ona qonşu olan ədəddir. O zaman biz neyin edik? 5-ci və 6-cı. Bax, bu ədədləri toplayırsınız, 2-yə bölürsünüz. Cavabımızla nə olursa, o da bizim adlanır statik orta ədədimiz, yəni medianımız. Yəqin ki, qaydamız hamıya aydın oldu. Fərq etməz. Yəni, əgər burada bizim ən ortada dayanan 2 dənə ədədi toplayıb 2-yə bölünəndə qalıq da alına, qalıq deməyək, onluq kəsr şəklində alına bilər. Məsələn, belə deyək, ən ortada dayanan 2 dənə ədədimizin biri 7-dir. Məsələn, biri də deyək ki, 10, 10-dur. Bunları toplayanda böldü 2-yə nə eləyir? 8 tam 10'da 5. Fərq etməz. Yəni, cavabımız bu şəkildə də alına bilər, amma əksər hallarda elə cavablar, elə misal verilir ki, yəni orada bölünəndə heç onluq kəsr şəklində yəqin ki, alınmır. Bu da bizim olduğu medianımız, yəni statik orta ədədin tapılma qaydası. İndi isə keçək, hörmətli müəllimlər. Yəqin ki, bu hamımıza aydın oldu bu qaydamız. Keçək indi növbəti qaydamız. Yazın moda. Moda nədir, hörmətli müəllimlər? Qaydamızı yazın. Verilmiş ədədlərin içərisində ən çox təkrarlanan ədədə moda deyilir. Məsələn, bizə verib 6, 11, 17, 17, 9, 11 və 17. Diqqətlə baxın, hörmətli müəllimlər. Görürsünüz, bu ədədlərin içərisində 17 ədədindən 3 dəfə, 11 ədədindən 2 dəfə təkrarlanıb. Ən çox təkrarlanan 17 ədəd olduğu üçün, deməli bizim bu sıramızın modası 17-yə bərabərdir. Cavabımız elədi 17. Məsələn, başqa bir misal yaza. Bizə belə bir misal verir. Deyir 5, 11, 13, 11,
5 4x minus 1. Deyir ki, bax, bu sıranın modası 11'e beraberdi. X'i tapın. İndi diqqətlə baxın, görsün sıramızda 2 dənə 5 rəqəmi var. 5 ədədi. 2 dənə də 11 var. Deməli, növbəti bu 4x minus 1 11'e beraber olmalıdır ki, bizim sıramızın modası 11 olsun. Çünki bu 4x minus 1 beraber de 11'e beraber olsa, deməli 11'den artık 3 dəfə tekrarlanır. Deməli 11 bizim sıramızın modası adlanacaq. Onda buradan 4x minus 1 beraber de 11 isə 4x beraber olur 12'ye. Buradan da x beraber olur 3. Deməli x'in yerine biz 3 koysaq, baxın burada 4 dəfə 3, 12, çıxırıq 1, 11. Gördünüz, 11 ədədindən 3 dəfə təkrarlandı, 5 ədədindən 2 dəfə təkrarlandı. Deməli, 11 bizim sıramızın modasıdır. Və sıramızın modası 11 olduğuna görə x'i soruşurdu bizdən. X da tapdıq, x bərabər oldu 3'ə. Cavabımız elədi, x bərabərdir 3. Bu da bizim modamızın tapılma qaydası. Biz artıq ədədi orta ilə tanış olduq. Onun tapılma qaydası necədir? Sonra medianların, yəni statik orta ədəd necədir, necə həll olunur, ondan da tanış olduq. Və növbəti qaydamız moda. Moda ilə tanış olduq. Bir də təkrarlayıram. Verilmiş ədədlərin cəmini onların sayına böləndə alınan nəticəyə bu ədədlərin ədəd ortası deyilir. Birinci qaydamız idi bu. İkinci qaydamız statik orta ədədin tapılma qaydası. Statik orta ədədin tapılma qaydasında biz iki şərtə baxdıq. Birinci şərtimiz, sıradakı verilmiş ədədlərin sayı əgər tək sayda olarsa. İkinci şərtimiz, sıradakı ədədlərin sayı cüt sayda olarsa. Statik orta ədədi tapmaq üçün verilmiş ədədləri kiçikdən böyüyə doğru düzürük. İlk olaraq düzəndən sonra, əgər sıradakı ədədlərin sayı təkdirsə, ən ortada dayanan bir dənə ədəd bizim olur statik orta ədədimiz, yəni medianımız. Əgər sıradakı ədədlərin sayı cüt sayda olarsa, o zaman ən ortada dayanan iki dənə qonşu ədədi toplayıb ikiyə bölürsünüz. Və aldığımız cavab olur bizim statik orta ədədimiz, yəni medianımız. Və nəhayət moda nədir? Verilmiş ədədlərin içərisində ən çox təkrarlanan ədədə deyirlər ki, moda. Bu da bizim oldu növbəti qaydamız. Qaydalarla tanış olduq. İndi keçək növbəti qaydamıza. Ən böyük fərq. Ən böyük fərq nədir, hörmətli müəllimlər? Ən böyük fərq verilmiş ədədlərdən ən böyüğü ilə ən kiçiyinin fərqinə ən böyük fərq deyilir. Verilmiş ədədlərdən ən böyüğü ilə ən kiçiyinin fərqinə ən böyük fərq deyilir. Bu da bizim oldu növbəti qaydamız. Ən böyüğü ilə ən kiçiyinin fərqi ən böyüğü ilə ən kiçiyinin fərqi ən böyük fərq adlanır. Məsələn, bir dənə məsələ yazaq. Deyək ki, bizim tələbə semestr ərzində imtahan verir. 5 dənə fəndən imtahan verir. Birinci imtahan yazaq, ikinci imtahan sizlər də yazın. Üçüncü imtahan başa düşməyimiz üçün. Dördüncü imtahan, beşinci imtahanımız. Tələbəmiz birinci imtahanla 87 bal yığır. İkinci imtahanla tələbəmiz 83 bal yığır. Üçüncü imtahanla 93 bal. Dördüncü imtahanla 75 bal. Beşinci imtahandan yığır 80 bal.
İndi bizden soruşur. Burada bir tane güzel bir şey diyeyim ben. Bu 95 bal. İndi bize soruşur. Talebenin yığdığı, sizler de yazın bunu. Talebemizin yığdığı balları verip bize orta balını soruşur. Orta balı ne kadardır? Sonra soruşur. Statik ortamımız ne kadardır? Ve soruşur. En büyük fark ne kadardır? Evvelce orta balını hesablayaq, hörmətli mənbə. Orta balı hesablamaq için biz ne edirik? Dediyimizə görə bütün balları hamısını topluyuruq. Neçə dənə imtahan verib? 5 dənə imtahan verib. Bütün balları toplayıb 5'e bölürsüz. Bütün balları toplayaq. 87, 83, 85, 75, 80. Gəlin biz de toplayaq hamısını ballarımızın. 87, 83, 95 ile 75. Birbaşa gəlin el hesablayaq, vaxt itirməyək. 87 ile 83 edir 170 bal. 95 ile 100, 95 ile 75 bal edir 170 bal. Bu da edir 80. Hamısını bir yerde topladık, elə 420 bal. Ümumi topladığı bal 420'dir. 420'ni bölərik neçəyə? 5 yerə. Çünki 5 tane imtahandan yığıb bu balı. Onda bunun orta balını tapmaq üçün 420'ni böldüyü olan balların sayına, imtahanların sayına 5'e. Bu da elədir 84. Deməli, tələbəmizin orta balı nə qədərdir? 84 yazdıq. Orta balı 84. İndi statik ortanı tapaq. Statik ortanı tapmaq için biz ne edirdik? Verilmiş ədədləri kiçikdən böyüğe doğru düzürdük. En ortada dayanan ədədi götürürdük. Ve bizim olurdu statik ortamız. İndi bizim bu tələbəmizin ballarını gəlin kiçikdən böyüğe doğru düzək. En kiçik balı 75 baldır. Sonra gəlir 83. Sonra gəlir 87. Üzr istəyirəm. 80 bal qaldı burada. 80 bal qaldı. 80, 83, 87 ve 95 bal. İndi diqqətlə baxın, ən ortada dayanan ədədimiz 83'dür. Deməli, bizim statik ortamımız nəyə bərabərdir? Statik ortamımız 83 bal. Deməli, bunun ədəd ortası 84'dür, statik ortamımız 83'dür. İndi ən böyük fərqə baxaq. Ən böyük fərq nə demişdik? Ən böyük ədədindən ən kiçik ədədin fərqi nə? Bizim ən böyük ədədimiz 95'dir. Ən kiçiyimiz de 75'dir. Bunların fərqini tapsaz, 95 ilə 75'in fərqini tapırıq. Bərabər olur 20'ye. Bəli. Deməli, bizim statik ortamızı da tapdıq. Orta balımızı da tapdıq. Və ən böyük fərqimiz de nə oldu? Ən böyük fərq de 20'ye bərabər oldu. Video izahımız bu kadar.